2003-cü ilin prezident seçkisinə 2 gün qalmış, Yeni Müsavatın tanınmış mühərriri Yaşad Paşasoy bir çağırış məqaləsi yazmışdı. Seçki komissiyasına ünvanlanan məqalədə deyilirdi ki, siz saxtakarlığa qarşı müqavimət göstərin. Görsəniz, saxtakarlığa sizi razı salmaq üçün işinizi əlinizdən almaqla hədələyirlər. Buna görə təzyiq var, sizi sıxırlar, narahat olmayın. Ərzənizi yazın və dərhal işdən çıxın. Bundan heç nə itirməyəcəksiniz, çünki bir neçə gündən sonra Prezident İsa Qəmbər sizi daha üstün vəzifəyə təyin edəcək. Belə, ümid edək, Paşasoyun pafos dolu, məsuliyyəti kəsad olan bu məqaləsinə uyub, heç bir vicdanlı, zəhmətkeş müəllim işini itirməyib. Sözüm ayrıdır, lütfən heç kim indidən İsa Qəmbər o zaman filan bəsməkan etməli idi, müzakirələrinə başlamasın. Məqsədim, yazarın ümumiyyətlə cəmiyyətə mesaj çağırış edən hər bir insanın məsuliyyətli olmasına vurğu salmaqdır. Braziliyalı rejissor yazısı Augusto Boal'ın Əzlənlərin Teatr adlı bir kitabı var. Müəllif yazır ki, kasıb, zülm əlindən inləyən Cənubi Amerikalılara tamaşalar göstərilmişlər. Deyir ki, tamaşalarımız böyük ajitaj gücündə idi. Biz məzlumların səsi idik, problemləri qabardırdıq və belə mesajlar verirdik. Azadlıq, xoşbəxtlik üçün qan tökəcək, öz qanımızı axıdacaq və s. Kənd tamaşalarının birində bu mesajlarla səhnəni bağlayıb bitirəndə gözü yaşlı bir kişi o zaman rejissor olan müəllifə yaxınlaşıb deyir. Siz də bizlərdən imişsiniz, dərdlərimizi necə dəqiq bilirsiniz? Mən sizin hamınızı nahara dəvət edirəm. Yək, sonra silahlarınızı götürün, gedək kənddə bir ağa alçaqlıq edib. Yazğın birini döyüb, əlində nə var, hamısını alıb. Onun qanını tökək. Augusto Boal çaşıb qaldığını yazır. O güclə izah edir ki, qardaş, bizim tapancalar düzünçü deyil, saxtadır, o oyuncaqdır. Kişi isə qayıdır ki, tapanca saxtadır, saxtadır da, özünüz ki, saxta deyilsiniz. Mən gördüm ki, siz o sözləri çox ürəkdən deyirdiniz. Gəlin, biz sizə öz silahlarımızdan verərik, təki gedək, haqq üçün qan tökək. İlhamlanmış yaşlı tamaşaçı israr edir. Bütün teatr heyəti panika və pərt duruma düşür. Augusto Boal güclə başa salır ki, qardaş, biz aktyor, səhnə adamlarıyıq, davazad bizlik deyil, bir qələt deyiləmişik. O qoca Boalın həyatını dəyişdirən sözü deyir və gözdən itir. Demək, siz sənətçilər qanın axıdılmasının lazımlığını deyərkən, onun axıdılması barədə mahnılar oxuyarkən, öz qanınızı deyil, bizimkini nəzərdə tuturmuşsunuz. Bu fikir Boalın dünyaya və yaradıcılığa münasibətini dəyişir. O, qocanın sözlərini əfsanəvi Che Guevara'nın həmrəylik eyni riskləri almaq deməkdir fikri ilə qüvvətləndirir və o gündən başlayaraq tamaşaçıya mesaj, çağırış ötürəndə diqqətli olur. Yəni, nəyi edə bilər, onu deyir. Bu qədər uzunçuluq etməkdə məqsədim, min illərdir möhkəmlənən bir fikri yada salmaq istəməyimdə idi. Özünə rəva görmədiyini, başqasına da rəva görmək.